Reklam fasiləsi bitdi, futbol saatı davam edir. Bugünkü xüsusi qonağımız Kəpəzin baş məşqçisi Şahin Diniyevdir. Onunla söhbətləşdik bir ilk hissədə. Xüsusən Kəpəz haqda, eləcə də Qəbələyə, Kəpəz oyunu barədə danışdıq, amma qısaca da Qəbələyə yer ayırmalıyıq. Mən ilk öncə Ceyhun Rzayevdən başlamaq istəyirəm. Ceyhun, Qəbələnin 3 oyundur ardıcıl, Qəbələ uğurlu nəticə əldə edə bilmir və son oyundakı da məğlubiyyət və bu məğlubiyyətlər fonunda komanda Borussiyaya yollanmalıdır, yəni Dortmunda yollanmalıdır, Borussiya qarşısına çıxmalıdır. Bu bəlkə xeyrinədir komandana, yəni uduzduqdan sonra nəyəsə toparlanmaq lazımdır, yoxsa bəlkə bu zərbə fonunda bizi Dortmundda faciə gözləməz ki? Sən bilirsiniz necədir? Avroliqa ərəfəsində, yəni oyunlardan əvvəl və sonra bir komandanın xal itirməsi normaldır. Amma 3 ardıcıl 3 ev oyununda qələbə qazanmırsa bir komanda, artıq burada anormallıq var. Yəni 3 ev oyununda komanda 2 heç-heç eləyib bir məğlubiyyət. Məncə bu normal bir şey deyil və şimdi bunun 2 səbəbi var. Ya komanda bəxtsizliyinə üzləşə bilər, yəni uğursuzluq olana düşə bilər. Və ya komandada içərisində bir qarşılıqlar yaranır. Mən bunun ikisindən biridir. Mənə görə soruşursunuzsa, indi deyəcəklər ki, Ceyhun yenə başladı, yıxılana balta vurur. Yox, mənə görə Qəbələdə artıq Qriqarçuqla bəzi futbolçular arasında bir problem yaranır. Bəlkə də rəhbərlikdə təmsil olunan bəzi şəxslər arasında Qriqarçuqla fikir ayrılığı var. Bu da nəyə görədir? Xatırlayırsınızsa, bir müddət əvvəl Qriqarçuqun Ukrayna yığmasına namizəd göstərilməsi xəbəri çıxdı. Və Qriqarçuqun da müqaviləsi mövsümün sonunda başa çatır. Bundan sonra Qriqarçuqa bu barədə sual verdilər. İnkar eləmədi, nə də hər təsdiq eləmədi. Qəti cavab verdi. Dedi ki, biz komentariyev də şəxsiz. Rus nə dedi ki, biz komentariyev. Və bundan sonra da Yuri Somin gəldi, oyuna baxdı. Yəni klub prezidenti Talih Heydərovun yanında. Borussia Dortmundda. Şimdi bunlar mən məntiq axtarıram, məntiq tapa bilmirəm. Yəni bunların heç biri olmamalıdır. Həmin ərəfədə xəbər çıxır ki, Qəbələyə Qriqarçuq gedir, yeni baş məşqçi axtarırlar və bir əvvəlki baş məşqçi də gəlir komandanın klub prezidentinin yanında oyuna baxır. Yəni bunlar təsadüf demək istəyirəm, o təsadüf deyil bu. Yəni hardasa mənə elə gəlir ki, bir atmosfer korlanıb, amma istənilən halda Qəbələ Dortmundda bir layiqli oyun göstərir. Yəni Qəbələ durub orada heç kim qələbə də gözləmir, heç-heçə də məncə bir fantastik nəticə olardı. Amma ən azından Qəbələyə Dortmundda bir layiqli oyun göstərir. Amma bir şey də var ki, Qəbələ Kəpəzin oyunda 90 üstə gəl 4-də o qol buraxmaq bilsiz nə deməkdir? Oyun bitməmiş artıq futbolçuların fikri Almaniyadakı oyundaydı. Yəni bu da yol verilməzdir. Biz indi birazdan həmin qol məqamını göstərəcəyik. Yəni bu qədər laqeydli ola bilməz sonuncu saniyələrdə. Birinci qolunda analizini eləyəcəyimi? Qəbələnin buraxdığı birinci qol. Çünki o da çox maraqlı qoldu. Yox, sadəcə nə demək istəyirəm? 90 üstə gəl 4-cü dəqiqədir. Qəbələ hücuma atılıb. Aha. Və Kəpəz əks hücuma gəlir. Heç kim qayıtmır. Gəzə-gəzə qayıdır komanda. Sənə bəs birinci qol var, Qəbələnin buraxdığı. Birinci qolda da onun analizini eləyəcəyik biz. Onun analizini buyur. Amma o inanılmaz bir qoldur. Yəni Kəpəzin futbolçusu ötürmə eləyir. Cərmə meydançasında bir kəpəzli futbolçu var, iki mərkəz müdafiəçisi Qəbələnin, ikisi də topa baxırlar. Yəni, belə bir şey yoxdur ya futbolda. Yəni, bu buyurun. Həvəskar səviyyədə buraxılan bir səhvdir. Tarif bəyəm, bəyəkdən sözünü kəsirəm, amma buyurun Tarif bəyəm. Detallar yox, xoşdur. Şahin mənim çoxdan da qeyd etdiyiniz kimi burada olmurdu və çox xoşdur bizim üçün də Şahin mənim fikirlərini dinləmək. Qəbəliyə bir qədər dərindən girmək lazımdır. Şahin Diniyev komanda olan, yəni maliyyə baxımından digər, yəni obyektiv səbəblərdən burada söhbət apardıq. Qəbələnin hər şey analizə sökənməlidir. Nə problemi var? Heç bir problemi yoxdur. Rəhbəri yüksək səviyyədə komanda üçün şərait də yaradıb. Meydançaları, 5 ulduzlu otelləri, maaşları, 2-3 minlik futbolçu yox, yarım milyonluq futbolçuları. Və mənə deyər ki, burada bütün bəlalar başladı Krasnodarla oyundan öncə. Futbolla zarafat etmək olmaz. Qriqarçuq başladı futbolla zarafat etməyə. Və bunu açıq, yəni burada bildiririk, futbol zarafatı sevmir. Ondan qabaq Qriqarçuq haqqında biz çox fikirlər bildirmişik və hətta yadınıza gəlir Simurq oyunundan, Kubok oyunundan sonra Qriqarçuq çıxıb mətbuatda bildirdi ki, mən utanıram bu nəticələrə görə Kubok oyununda uzandan sonra. Ondan sonra özünü toparladı Avroliqanın qrupu, sonradan başladılar və əsasən də bura Qriqarçuqdan gedir, biz qrupdan çıxmalıyıq, qardaş hara çıxmalısınız? Və zarafatlar 5-0 udmaq istəyirik Krasnodarı. Hörmətli Qriqarçuq, Krasnodar sizin üçün Nikolayevin Sudastraitel komandası deyil. Yəni bir qədər futbola
tam normal yanaşmaq lazımdır. Və orada gedən taktiki səhvlərin nəticəsi olaraq Krasnodardan bir xalı gətir və qrupda da indi ikinci yerə ideal olsun. Orada mənasız oyun öncəsi oyuna hazırlıq və eyni zamanda oyunda ikinci hissədə taktiki səhvlər Rəşad Sadiqovun meydançıya buraxılıb 90-cı dəqiqə çəkməsi gətirib Qəbələnin məğlubiyyətinə səbəb oldu. Düzdür, Ceyhun bəy vurğuladı son 3 oyunu. Qaydandan sonra onun belə deyim Krasnodarın əvəzini Xəzər Lənkərandan çıxdılar, zəif Xəzər Lənkərandan. Neftidən çıxdılar. Çox təəssüf ki, bu iki klub artıq outsider rolunu oynayırlar ölkə futbolunda. Çox acınacaqlı bir haldır. Amma son 3 oyun burada və qeyd etdiyiniz faktorlarda yerli futbolçularla münasibət, Qriqorçuk hətta buradakı Borussia oyunundan sonra mətbuat konfransında bildirir ki, hələ 3 oyunumuz var, 9 xal Avroliqanın qrupunda götürə bilərik. Hörmətli Qriqorçuk. İnşallah uğurlar olsun Qarabağa da Qəbəliyə də. Borussia ilə oynayırsınız. Baksel Arena'da Şahin mənim bizim futbolçumuz olub, məşqçimizdir. Çox gözəl, yəni anlayar ki, mən nə demək istəyirəm. Borussia'nın Türk topla gedən futbolçusu 80 metr, topsuz Qəbələnin futbolçusu ona çata bilmirdi. Borussia'dan xal götürmək üçün qələbə qazanmaq üçün gərək Borussia diyansın, futbol oynamasın ki, Qəbələ oradan xal götürsün. Bəli, burada epizodlar var idi birinci hissədə. Amma futbolu bu qədər aşılamaq olmaz və klublara bu qədər qrupda olan Borussia, Krasnodar, PAOK bu qədər yanaşmaq olmaz. Bəli, adın hallandı Ukrayna millisi ilə. Amma çalış, maaşın yerində, hər bir şəraitin yerində necə ki dəstək vermişik, bundan sonra da dəstək verməyə hazırıq. Sənin haqqın yoxdur, Şahin mənim inciməsin. Qəbələnin haqqı yoxdur, öz evində kəpəzə, bugünkü kəpəzə udursun. Bu, yəni, Şahin Məhmin komandasına qəti şəkildə... Komandanın yəni, heyəti olaraq deyirsin. Heyət olaraq, yaradılan maddiyyat şərait olaraq, maddiyyat olaraq, yəni sənin haqqın yoxdur kəpəzə udursasan və yaxud da azala udursasan. Bəzi ola bilər. Bəzən onu 3 oyun dalba-dal deyir. Onu mən vurguladım ki, Qriqorçuk artıq Azərbaycan futbolu ilə və eyni zamanda Qəbələ ilə zarafat etməyə başlayıb və elə dünən sırayında səhvləmirəmsə bu yönda açıqlama verib ki, imkanım olsaydı iki qapısı qoyardım Borussiyada heyət qapıya. Yəni bu cür zarafatları yığışdırsın, hiss olunur ki, Eyfariyə baxılıb futbolun necə ki qrupa düşüb oyunların davam eləsinlər və Qəbələ hal-hazırda Qarabağdan bu 3 oyunu öz yerində qələbə ilə bitirsəydi, 3-5 xal öndə olardı və lider olardı və bunu da o etməli idi klub üçün. Məncə bu məqamlar var, digər oyunlar da var, 10-cu turdan da var, 11-ci turdan da, amma epizodlar var orada və bizə ümid edirik, bir daha deyirəm, Şahin bəy, taktiki baxımdan futbolçularınızın bəlkə də səhv etdiyi məqamlar olacaq. Görək, bizim şərhlərimiz nə qədər doğrudur, razılaşmaya da bilərsiniz, bizlə razılaşa da bilərsiniz. Həmçinin hakimlərin etdiyi qərarlar da var. Vaxtı səhv eləməmsə, yəni sizdə, sizin də etirazlarınız, eləcə də komanda üzvlərinizin də hakimlərlə bağlı dediyi fikirlər olmuşdu. Görək, bu son iki turda nələr yaşandı sizə qarşı və yaxud digər komandaya qarşı edilən atılan addımlar nə qədər doğru idi. Bütün bunları və ümumiyyətlə oyunlarda yaşanan epizodları monitor önündə bir neçə saniyə sonra şərh etməyə başlayacaq. Bəli, vaxt gəlib çatdı, artıq verilişimizin ayrılmaz hissəsinə çevrilən epizodların şərhinə. Bu dəfə də həm hakim qərarlarına, eləcə də taktiki cəhətdən komandaların addımlarına şərh verməyə çalışacağıq. Monitor önündə bunu edəcəyik və təbii ki, həm Tahir Süleymanov, həm də qonaqlarımız da müdaxilə edəcəklər və yaxud istədikləri vaxt fikirlərini bildirə biləcəklər. İlk epizoddan başlayırıq, bayaq anonsunu verdim. Qəbələ Kəpəz oyununda sonuncu saniyələrdə vurulan qol epizodudur bu. Qəbələnin hücumu ilə başlayır. Həmin epizodu biz təqdim edək. Qəbələnin hücumudur və əks hücuma başlayır Qəbələ. Burada mən saxlamaq istəyirəm və elə nə yaxşı Şahin Diniyev özü buradadır. Şahin mənim, axırıncı saniyələr gedir və Qəbələ kimi bir yerdə oynayırsınız. Bu epizodda məncə Kəpəzə elə bir hal da bəs idi. Sizin tapşırıqlarınızı bizə eşitmək və tamaşaçılar da eşitmək çox xoş olardı ki, əks hücuma komanda keçir. Bu sizin tapşırığınız idi mi? Çünki axırıncı saniyələr gedir. Mən
fasilədə qeyd elədim, futbol 1-0 hesabı ilə irəlidə olmağımıza baxmayaraq, mən futbolçulardan bir şey tələb elədim, müdafiədə oturmamaq. Mütləq ikinci qolu vurmaq lazım idi ki, biz sakit özümüzü hiss eləyək. Əlbəttə, bu 1-0 hesabında deyilən bir söz idi. Ancaq həqiqətən, bugün kəskin hücumlar, həmişə qurulan ən yaxşı hücumlar rəqibin top itirdikdən sonra qurulan hücumlardır. Artıq rəqibin bir neçə oyuncusunu geridə qoyursan və ən başlısı burada bizim sürətli oyuncularımızın olması, Dario, Rəşad Eyibov və Ebayın olması bu üstünlükdən istifadə eləməyimizə imkan yaratdı. Və mən deməzdim ki, bugün desəydim ki, mən həqiqətən bu hücumu qurmuşdum, bu doğrudan düz olmaz, ona görə tərsi də ola bilərdi. Nəyə görə mən bunu sual verdim? Çünki fikir verin burada, Sənan bəy. Kəpəz hücuma keçdiyi zaman, sonuncu dəqiqədə qəbələnən futbolçuları sanki Avroliqadan mı və yaxud da bundan öncə bir söhbət etdik, yorla-yorla, yəni geri qayıtmağa belə çox belə lənk tərpənirlər və artıq fikir verin, Kəpəzin 4 futbolçusu Qəbələnin 2 futbolçusuna qarşıdır və rəqib meydançasında son saniyədə gedən bir epizoddur və ona görə də bunu xüsusi vurguladım. Şahin mənim də təşəkkür edirəm. Sahib bəy, mən nəyi demək istəyirdim? Mən bayaqlar elə vurguladığım məqamlardan biri o idi. Bəlkə də burada yorğunçuluqdan əlavə də artıq 20 saniyə öncədən Qəbələnin futbolçuları beyinlərində üzü Almaniyaya üst tutmuşdular. Yəni, artıq komanda geri qayıtmağa belə yəni, həvəsli deyildi və yaxud çalışmırdılar, nəticəsi də budur. Sənan, amma yorğunluğun da təsiri var, Sənan. Bax, mən hava şəraitinə görə eləmək. Yox, Sənan, ondan başqa. Sənan, biz necədir? Qəbələ Qarabağla bərabər ən geniş heyətə malik iki komandadan biridir. Qurban Qurbanov Qarabağda çempionat və Avroliqa oyunlarında çox geniş heyətlə oynaya bilir, rotasiya edir. Yəni, bəli, məsələn üçün, Qurban Qurbanovda bəzi şeylər var. Həmişə 60-cı, fikir verin, 60-cı dəqiqədə 2 dəyişiklik olur, 75-də 1 dəyişiklik çempionat oyunlarında. Nəyə görə bəzi futbolçuları qoruyur? Aleksey Qayın 31 yaşı var, Sənan. O Şaxtyor Donetskdə oynadığı 24-25 yaşlı vaxtları deyil. Ola bilər o Ukraynalıda. Ukraynalılar adətən Azərbaycanlılardan fiziki cəhətdən daha möhkəm, dayanıqlı olur. Amma o da insandır. Orqanizmi dəmirdən deyil. Qriqorçuk bunu dərk eləməlidir. Aleksey Qay, Borussia Dortmund oyunda mən ona yazığım gəldi. 55-ci dəqiqədən sonra heyi yox idi. Qaçmağı yox, yeriməyə. Ona görə, yəni bu oyunda 90 dəqiqə, 4 gün sonra sənin çətin bir oyunun var Dortmundda. Nə ehtiyacı vardı Aleksey Qayın 90 dəqiqə meydanda olmasına? Kimsə bunu mənə izah edə bilər? Şahin bəy, burada bir məqam oldu. Budaq Nəsirovun addımı, bu həmin futbolçunun fantaziyası idi mi, yoxsa yəni, düşünülmüş bir addım idi belə bir hücum qurulduğu məqamda? Əlbəttə, bu doğrudan da fərəhverici bir şeydir ki, orta xətt oyuncusunun hücumə qoşulması, qol vurmaq istəyi var idi, bu sevindirir. Bizim komandada bütün hücumları 5-15 saniyə ərzində qutarmağa çalışırıq və o hücumlardan biri idi. Bugün bizim qollara baxsanız, bütün çempionatda vurulan qollara, bütün qollar 5, təxminən 90% qolların, vurulan qolların hamısı birinci 5-15 saniyədə vurulan qollardır. Və biz deyək ki, belə pozisyon hücumlərdə hələlik möhkəmlənməmişik. Pozisyon hücumlərdə çox da güclü deyilik. Bizim əks hücumlərimiz rəqibdən topu aldıqdan sonra hücumə atılmaq, yəni tez bir zamanda sürətli hücumlər qurmaqdır və onlardan biri idi bugün onu göstərdi. Və yenə baxsaq, Lənkəranın oyunda həmin oyunda da Darionun təxminən 7-8 saniyə ərzində hücumə qoşulub və qol vurması idi. Mən Cəmur Zayevin fikri ilə tam razıyam. Heyətdə rotasiya ilə bağlı yerli səviyyəli futbolçular var gətirilib və ümumiyyətlə Rəşad Sadiqovun da heyətdə olmaması Qayın daimi olaraq 90 dəqiqə oynanılması ilə təbii ki, Qriqorçukun öz fikridir, amma belə olanda nəticələr də bu cür olur. Digər epizodlara keçək Tahir bəy. Bu ilk yəni Zirənin qırmızı vərəqi aldığı epizoddur. Zirə Kəpəz oyunundandır. Bunun yəqin burada ki, təkrarı var. Təkrarı var və məncə bu məqamda həmin futbolçunu biz qınamalıyıq. Yəni, bunun bir də təkrarı gələcək. Gələcək. Daha önəmli bir məqamda təkrarı gələcək. Bu epizodda və saxlayaq. Çox gözəl bir gülüş. Yəni, həm hakimin mövqeyi, Rəhim Əsənovun mövqeyi çox doğru bir mövqeydi və eyni zamanda Zirənin yerli futbolçusunu doğrusu mən başa düşmədim ki, burada
bunu nə etmək istəyir və Karate fəndi. Karate fəndi Sənan bəy bir qədər buna da mən fikrimi bildirim və son dövrlər bizim Şahin müəllim də burdadır. Ümumiyyətlə mən razılaşmıram. Klub rəhbərləri olsun, məşqçilər olsun bildirirlər ki, meydançaya çıxırıb döyüşə çıxırıq. Nə bilim, vuruşa çıxırıq. Qardaş, meydançaya çıxıb futbol oynamaq lazımdır. Vuruşmaq ring yeridir, döyüşmək tatami yeridir. Yəni, futbolu çıxıb səviyyə göstərib oynamaq lazımdır. Hə, mübarizi başqa şeydir. Belə olanda, daimi olaraq bu sözlər deyəndə, belə bir futbolçular da meydançaya çıxıb həqiqi mənada vuruşmağa çıxırlar və Kəpəzin futbolçu nə yaxşı ki, o bel nayəsindən o zərbə dəymədi və Rəhim Həsənov da çox doğru olaraq qətiyyətlə yeri də doğru idi, dərhal qırmızı bərəqəni göstərdi və ümumiyyətlə bu oyunla bağlı Şahin müəllim bu oyunda da 4 xal götürməli idiniz, 3 xal götürməli idiniz, mənim fikrimizə budur, amma 2 oyuna 4 xal götürdünüz. Keçək, o digər episod var, həmin məqamla bağlıdır, elə hakimlərlə də bağlı. Sizin xüsusilə bizdən xahiş etdiyiniz, çıxartdığımız bir episod var. Çünki hakimləri son zamanlar ən çox tənqid edənlərdən biri Tarih Süleymanov idi, fikirlərini bildirənlər, bildirən Tarih Süleymanov idi. Həmin epizodu təqdim edirik. Burada nələr yaşanacaq? Deməli, burada saxlayırıq epizodu. Biz, yəni təcrübəli hakimlərik. Ölkənin müstəqillik dönəmimizin ilk hakimləri, beynəlxalq dərəcəli hakimləri və Azərbaycan futbolunda ümumiyyətlə hakimlikdə biz, belə deyim, o Xeyr duanı Tovik Bəhramovlardan, Eldar Əzimzadilərdən almışıq və bu gün axsaqqalımız Rüstəm Rəhimov var ki, oyunlara inspektor kimi gedmirlər və çox, belə deyim, qəribə Azərbaycan hakimliyində biraz böyükçilik biraz itib və bunun da, belə deyim, səbəbkarı, belə deyim, gənc hakimlər, bizdən sonraki nəsil hakimlər deyil, bunu təcrübəli hakimlər yerinə qoymalıdır və elə keçən verilişdə olduğu kimi də Hörmətli Xaqani Məmmədovu bir yerdə hakimlik etdiyimiz bir insanı dəvət edib bura. Əsas burada məsələ hakimləri və yaxud da hakimlər komitəsinə söz demək yox, səhvləri demək ki, o səhvlərdən nəticə çıxarsınlar və nə yaxşı ki, ötən Rəhim Həsənovun Nefsi Xəzər-Lənkəran görüşü idi, səhv etmirəmsə, içinə girdi, talpanın içinə girdi, belə deyək, futbolçuların 10-15 futbolçunun içinə girdi. Eyni Orxan Məmmədov da olmuşdu. Orxan Məmmədov da elə rəvan səhv etmirəmsə, Kəpəz oyununda belə bir epizod var idi. Amma bu epizodu mən saxladım xüsusi. Fikir verin, futbolçular burada bir-birinə qarşı hərəkət edirlər. Bir-birinə qarşı hərəkət edirlər, amma hakim ardadır. Hakim doğru olaraq çəkildi. Epizod aydın görünəcək bir əzdən. Bunu da tövsiyə biz etdik və istədik ki, hakimlərə fikir verirsinizmi? Hakim bu epizodun içində olsa, nə epizodları görməz və Rəhim Həsənovun doğru bir addımı idi və belə bir anda fikir verirsinizmi, nə hərəkətlər edirlər burada. Davamında? Nə hərəkətlər edirlər və Şahid mənim buradadır bir qədər bu məsələyə, Sənan bəy, futbolçular görəndə ki, hakim yoxdur, başlarıqla axtarmağa ki, hakim oradadır, biz niyə bir-birimizi qırırıq? Hakim bu epizodlara girəndə, əksinə futbolçular qızışırlar. Necə ki, bu epizodun davamını biz gətirək və fikir verirsiniz. Rəhim Əsənov kənara çəkilir. Rəhim Əsənov kənara çəkilir və doğru addım atır, müşahidə edək də və ondan sonra iki futbolçunu çağırır. Fikirlərini bildirir və doğru olaraq da sarı vərəqəsini bildirir, göstərir və biz bunu tövsiyə edirik ki, doğrusu da budur və belə də davam etmək. Yeganə Rəhim Həsənovun oyunun sonlarında tək bu oyunla bağlı deyir, ümumiyyətlə digər oyunlarla da bağlı, sanki tempi bir qədər tuta bilmir və oyun ərzində bu tipli epizodlara daha çox fikir verməlidir və doğru olan qərar budur. Keçək digər bu oyundan bağlı episod var idi. Qırmızı vərəqə epizodu. Biz bu epizodu təqdim etdik. Bunu təqdim etdik biz. Epizod Şimanayevin epizodudur. Və burada yan xəttə baş verir. Epizod yaşanır. Təkrarı var. Şimanayevlə mübarizəsi. Dario Junior da səhv etmirəmsə, yəni mübarizəsi və Şimanayevin işlətdiyi sözlərdən sonra Rəhim Həsənov ikinci sarı vərəqəni ardından qırmızı vərəqəni. Burada saxlayaq bu epizodu, burada saxlayaq. Və bir qədər əvvəl müsbət fikrimizi bildirdik, köməkçi hakim.
Yəni hakimlər oyunu oxumağı bacarmalıdır. Sən istəyirsən ki yan xəttlə futbolçu gəlir və Şimana evdə dəfələrlə bildirmişik ki, rəqibə qarşı kobudluq eləyə biləcək səviyyədə bir futbolçudur və mövqeyini bir qədər geri çəksəydi, bunun davamını bir qədər gətirsək, Tahir bəy, mən sizin fikrinizi başa düşdüm, amma mən istəyirəm Ceyhun Rızayev eləcə də ola bilər, fikri varsa Şahin Diniyev də bildirsin, mən öz fikrimi demək istəyirəm. Bu məqamda mən böyük ölçüdə sizinə razı deyiləm. Niyə? Yəni, təbii ki, kənara çəkilə bilərdi, geriyə çəkilə bilərdi, amma yan xətt hakimi hal-hazırda hətta xətt üzərində belə deyil ki, biz ona irad bildirək. Yəni, deyək ki, meydanın içərisində girdi, toxundu. Bu tip hallar mənə görə, yəni, ölkə xaricində, başqa çempionatlarda da yaşanır. Məncə, normal hallardan biridir. Buyur, Ceyhun. Mən amma sənə Tahir müəllimdən burada razıyam. Nəyə görə? Necə ki, deyirik, məsəl üçün, məhkçi oyunu oxumalıdır, futbolçu oyunu oxumalıdır. Burada yan xətt hakimdə görür ki, futbolçu qaçır, digər də onu sıxır da. Bu artıq əvvəlcənə görünürdü. Şərt deyildi ki, gəlib onlara yanında dayanasan. Biraz aralıda və biraz irəlidə, geridə, hər hansı bir mövqe, düzdür. Yan xətt hakimi sonuncu futbolçu ilə bərabər qaçmalıdır. Amma istənilən halda o toqquşmadan qaça bilərdi. Ceyhun, bu kadrlardan da, yəni birazdan bir daha təqdim olunacaq. Həmin kadrlardan da görünür ki, istər elə stadionun özündə də həmin məqam üçün, sən dediyin kimi, çəkilib qaçmaq üçün də şərait o qədər böyük deyil. Amma söhbət burada. Təbii ki, hər bir hakim başda gələr, bir şanssızlıqdır, amma istənilən halda o toqquşmadan mənə elə gəlir ki, qaçmaq olar. Olmasa daha yaxşı olar. Söhbət burada köməkçi hakimdən gedmir. Köməkçi hakimin ümumiyyətlə yıxılması qeyd etdiyiniz kimi hər oyunda bu baş verə bilər və istənilən hakimin də başına gələ bilər. Sadəcə bu epizodlardan daha fikir verirsinizmi nə qədər məsafə var? Yəni, burada qaça bilərdi hakim. Sadəcə bir qədər diqqətsizliyi buna imkan vermədi, amma futbolda belə hallar ola bilər. Oyun ərzində Rəhmə də iki dəfə top dəydi, amma bir, belə deyim, künç tərəfdə top dəydisə bu heç, amma meydançanın mərkəzindədir Rəhim oyunu oxuya bilmədi və Səfirəm Rəmsə Kəpəzin futbolçundan və ya Zirənin futbolçundan dəyik fikrimdə deyil. Amma burada, belə deyim, Tamam, orada çox maraqlı epizoddur. Burada ikinci sarı vərəqə Şimanovi. Nəsə deyir hakim elə bir saniyə. Deyir, mütləq. Yəni, burada bu epizod üzərində bir saniyəli məhsusi dayanmaq istəyirəm. dayanmaq istəyirəm. Və bu epizoda da Şimanovin artıq sarını almışsın. Oyunun sonudur. Və burada adizə sifət zizgilərdə sarı vərəqəli epizod yaradmışsan. Və Şahin bəy də Dario ilə bağlı fikirlərimi bildirdi. Yəni fikirlərimizi Dario texnikalı futbolçudur və onun qarşısını saxlamaq üçün bu cür epizodlardan istifadə olunur və belə bir epizodda hakimə qarşı təbiidir ki, qeyri-etik bir söz işlədildi, ifadə işlədildi və fikir verin burada Rəhim Həsənov ümumiyyətlə ona baxmır. Amma dərhal epizoda o ifadəyə qırmızısını göstərir və bu epizodda da haqlı göstərir. Yeganə Zirənin qapısı da Emaqla bir yerdə bir-biri ilə mübahisə olanda Emaqa da sarı vərəqə göstərdiyisiydi. Çünki gələcəkdə bunu Rəhim ümumiyyətlə digər hakimlər nəzərə almalıdır. Balansı qorumaq lazımdır. Oyunun sonunda ikinci qırmızı vərəqə baş məşqçi də çıxarılıb. Fərq etməz, mən buradan üzümü hakimlərə də tutub bildirirəm ki, doğrusunu edin, ən azından biz burada nəyi var, onu sizə təqdim edəcəyik, bütün xalqımıza təqdim edəcəyik və doğru hərəkətlərinizi bilin ki, biz sizi müdafiə edəcəyik. Ay Tahir müəllim, orada hakim Rəhim Həsənov ikinci sarını əslində verməyə bilərdi, necə? Şimanayevə birinci sarını verirdi, əsəbit də, dərhal futbolçunun yanına uzaqlaşsaydı, o sözü eşitməyəcəkdi. İstənilən futbolçu deyinir, Tahir müəllim. Siz də özünüz hakim olmuşsunuz, deyinir. Məncə orada onsuz da Zirə bir nəfər azlıqda oynayır, düzdürmü? Komanda əsəbidir. Futbolçu da girdi toqquşmaya, qaydanı pozub, komandasına təhlükəli yerdə standart vəziyyət qazanıb, sarını alıb, verdin sarı vərəqəni uzaqlaş orada. Zirə Kəpəz oyunundan bir taktiki epizodumuz da var. Zirənin qol vurduğu məqamda mən Şahin Diniyevin öz fikrini bilmək istərdim. Zirənin qol vurduğu məqamda Şahin bəyə görə kim daha yanlış oynayır və ya komandasında burada, kim burada gedikir? Burada saxlayaq və Şahin mənim fikrimi bildirsin, çox gözəl olar. Biz oyunu analiz eləmişdik, doğrudan orada tək bir nəfərin səhvi deyil, orada zəncirvari səhvlər var. Juniorun topu itirməsi və üstə gəl Tural Axundovun junior topla hazır olmayan zamanında hücumə qoşulması və daha sonra Şəhriyar Əliyevin oyunçunu
saf bırakması, topa istiqamətləndirmə. Daha ən axırıncı səhv isə Tərlan Quliyevdə oldu. Yarım metr qabağa addım atmalıydı və topa sağ ayağı ilə çatıb topu sadəcə çıxartmalıydı. Burada qapçının da hansısa bir deyək ki, səhv ola bilərdi ki, topa çıxışı var idi. Ancaq burada müdafiəçi olduğu üçün qapçı burada risk edib çıxa bilməzdi. Yəni, səhv axırıncı nöqtəsini tapırıq, ancaq başlanğıc, deyək ki, juniordan başladı. Bəli, bu epizoddan başladı, mərkəzdən başladı. Mərkəzdən başladı və ardıca səhvlər bir-birinə əvəz edilən bir şahidir. Cinayət müdafiəsinin hücumə qoşulması oldu ki, hansı ki, hazır deyildi o qoyun. Ümumiyyətlə, Şahin müəllim, bu oyunda Qarabağdan icarəyə götürürüz iki stopperdən, xüsusilə Tərlan Quliyevin hər iki qolda da xüsus səhvləri var. Futbolçu səhv edir, əlbəttə o futbolçuya bir oyuna görə deyək ki, kres qoymaq olmaz. Var, əlbəttə, bizim çox qollarımıza deyək ki, hər bir oyuncu, qol səhvdən yaranır. Ancaq baxaq Zirənin birinci qolunda, əgər siz müdafiəsini deyirsiniz, ancaq mən müdafiəsini yox, Bəxtər Sultanovu günahlandırıram. Orada rəqibin cərimə meydançasının içində ikili mübarizə gedir və o ayağını çəkir. İkili mübarizənin uğursuzluğundan sonra bizim qapı hücum başlayır. Orada səhvləri həmişə başlanğıcında yox etməyə çalışmalıyıq. Axırında artıq aydındır. Məncə, ümumiyyətlə, Kəpəzin ən böyük problemi sağ-sol müdafiəçilərdir ki, ümumiyyətlə, fikir vermişəm oyunlarda, onların hücuma qoşulmağı, şu an mənim də hücum futbolunu meydansıda göstərə biləcək məşqçilərdəndir. Onlardan daha çox şey gözlənilir və orta, belə deyim, stoperlərə də bununla bağlı böyük yük düşür. Yəni, müdafiə olanda, yəni onlar Kəpəzin daha üst səviyyədə futbolçuları olsaydı daha yaxşı olardı, amma əldə olan material budur. Digər oyundan epizodumuz var, vaxtımız azalır, zəhmət olmasa bunları da. Inter zirə oyunundandı, Interin hücumudur və Polyakın zərbəsindən sonra top Denisə düşür. Denis zərbə vuran anda, zərbə anında Inter tərəfi penalti tələb edir burada. Haqlıdırmı Inter tərəfi? Qəti şəkildə haqlı deyil və bu sadəcə bir oyun epizodudur. Burada fikir verirsinizmi? Yəni, oyun epizodudur. Burada rəqib komandanın futbolçusunun Interin futbolçusuna qarşında bir hərəkət etməyə bir imkanı. Yəni, bu tipli epizodları 11-lə dəyərləndirmək düzgün deyil və hakim də doğrusunu etdi. Burada oyunu bıraxılmalıydı və bıraxıldı da. Çox ağır bir qərar olardı və doğrusunu etdilər. Belə 11-lər verilməz. Rahatsız mı? Ceyhun Rızaevin fikirlərini bilmək istərdim. Yəni, hakim penalti nöqtəsini göstərmədi. Bəli, hakim haqlıdır. Orada heç bir şey yox idi. Oyun epizodu idi. Yəni, ayağına toxunur. Yəni, burada bir çoxunda elə düşünə bilər ki, oyundan kənar vəziyyət də yoxdur burada və onu da xüsusi vurgulayaq. Və sadəcə oyun epizodu idi və o futbolçunun günahıdır. Bir korpusunu qoyub rahat topu qapıya bura bilərdi. Artıq bu futbolçunun günahıdır. Təəssüf ki, vaxtımız yekunlaşır və təqdim edəcəyimiz epizodlar bu qədər. Ümid edirik ki, sizi qane etdi. Mən bir daha qonaqlarıma təşəkkürümü bildirəm. Tahir Süleymanova, eləcə də Kəpəzin baş məşqçi Şahin Diniyevə və Ceyhun Rızaevə və hər birinə gələcəkdə işlərində uğurlar arzulayıram. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.